Axşamın seyir, hörmətli futbol əvəzkarları, əziz qəbələ fanatları, qapçı Vyacheslav Tomic, 3 Rasim Ramadanov, 7 Sadio Tonkara, 10 Abalar Ramazanov, 12 İlyas Səfərzadə, 14 Rahim Əmirbüyev, 17 Kazım Kazımlı, 34 Elmur İsmailov, 63 Alfred Sanko, 72 Elvin Mirzəyev, 97 Elmur Cəfərov. Komandanın baş məşqçisi Elmur İsmailov. 90 Ekiko Ehyosun. Qəbələ komandasının baş məşqçisi Roman Grigorchuk. Hazırlanan topu Hazırlanan Karanın 7 numaralısı Sadio Tonkara'dır.